bir də daş üstə daş bitirəm. Niyə uçdu bu qalacıq bilmirəm. Güllər mənə gül yazmağı unutdu. Gülüm gülün güllərini qurutdu. Güllər mənə gül yazmağı unutdu. Gülüm gülün güllərini qurutdu. Bu sevgidə kim uduzdu, kim uddu. Peşimanım kim olacaq bilmirəm. Ay bu sevgidə kim uduzdu, kim uddu. Peşimanı kim olacaq bilmirəm. Qoşulmuşam Nədir qüssə, nədir kədər Ömür günü xoş olmuşam Ömür günü xoş olmuşam Ömür günü xoş olmuşam Xoş olmuşam Könlüm qəmin eylər Dilim nəğmələr söylə İki mənə bir zək kəlmə sevirəm bir Könlüm qəmin eylər Dilim nəğmələr söylə Təki mənə bir zək kəlmə sevirəm bir Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Çox gözəl bir ev mahnı ilə başladıq. Ölməz şairimiz Məmməd Arazın gözəl sözləri ilə bu sevgidə kim uduzdu, kim uddu. Peşimanın kim olacaq, bilmirəm. Və bir papürü gözəl xalq artistimiz Ağadaş müəllimin və gözəl sənətkarımız Nadir Bayramlının düz özlərindən icazəsiz mahnılarını oxumuşam. Amma efir vasitəsi deyirəm, onlar hər biri mənim xətimi çox istəyir. Mən də onların hər birinin xətini çox istəyirəm. Çünki hər biri bizim gözəl və böyük sənətkarlarımızdır. Xoş ovqat verişi hər gün, həftə içi 5 gün kanalların lideri olan Lider TV-də mən bilirəm ki, ən xüsus da bizim yaşlı nənələrimiz, babalarımız. Valla, dünən bir məclisdə idim Sumqayıtda bir orada bir dostlarımız var. Orada bir dostlar oturmuşduq Namiq mənası. Gör zəhv vuran hər kəs deyir ki, valla saat 13:00 olursa bala gözləyir ki, dur Namiqin verişinə baxaq. Namiq balanın verişinə baxaq. Həmən o yaşlı ağbəsəy analarımızı, babalarımızı onların əllərindən öpürəm. Allah onlara can sağlığı versin. Mən bilirəm ki, bizim verişimiz hər zaman xalqımıza xidmət edilən bir verişlərdir, gözəl bir verişdir. Bizim ümumiyyətlə kanalımızın məqsədimiz onu həmişə gözəl musiqiçilər, istedadlı gənclər çıxardırıq, efirimizə tanıtdırırıq. Biz digər qardaş kanallarda düzdür, qalmaqallar, belə bir baxırsan, səhər yuxudan durursan, o verişə baxırsan, o belə getdi, bu veriş, bu kimə lazımdır, heç kimə lazım deyil. Ona görə də mən verişimizin adını ad seçəndə qoydum ki, xoş ovqat. Biz istəyirik ki, hər zaman bizim tamaşaçılarımıza xoş ovqat bəxş edək. Verişimizin sponsoru Bompani, İtalyan abadanlığıdır. Siz də əziz tamaşaçılar gedib oradan, əziz, ən xüsus əziz xanımlar, siz də oradan gözəl məişət əşyaları əldə edə bilərsiniz. Və verişimizin sponsoru
Gədəbəyimizin, Azərbaycanımızın dilbər güşəsi olan Slavenka sularıdır. Siz də Ulduz 21-21-ə Zəhvurov evinizdə bu gözəl sulardan, limanatdan əldə edə bilərsiniz. Və verişimizin digər sponsoru Sultan İstirahət Mərkəzidir. Mən həftədə bir iki dəfə gedirəm, orada gözəl günümü keçirəm. Fitness, idman, hovuz, üzmək, parno, çox gözəl bir demək olar ki, orada gün keçirmək üçün Sultan İstirahət Mərkəzidir, Çobanzadədədir. Xanbağı restoranından üzbəyəsi. Hər kəs orada yaşanlar, hər kəs bilir. Və verişimizin digər sponsoru mənim rəhbəriyimlə olan Köklə Sazı Saz Dərnəyidir, saz dərsləridir. Hətta orada bizim saz satışları da var, sazın təmiri də var. Məndən başqa bir neçə müəllimlər də var. Bir iki-üç günə mənim ustadım, başımın tacı, gözümün nuru, Aşıq Fərhad da orada. Ustad orada olacaq, siz də aşıq sənətinin əsr. Aşıqdan söhbət gedirsə, dastancılıq, aşıq sənətinin bütün incəliklərini böyük üstadımız Aşıq Fərhaddan oradan öyrənə bilərsiniz. Məndən də bildiyiniz kimi belə müasir havalar, klasik havalar da təbii ki öyrədirik. Amma ən əxsus mən müasir dövrdür, gənclərin zövqünə yol tapmaq üçün müasir bir havalar, yəni sintezlə, bizim digər aşılarımız var ki, bəzi saz ifaçları var, el şənliklərinə gedir, bunlar ritmə düşə bilmirlər. Yəni onları... Belə peşəkar musiqiçilərimizlə öyrədirik ki, onlar da saz sənətinin sirlərini bilsin. Əziz tamaşaçılar, sizin iki gündür deyirəm, bir elanı nəzərdə satdıram ki, Köklə Sazı 7 dənə layihəm işıqızı gördünüz, 8-ci mövsümə start vermişəm, artıq bir həftədir. Bir neçə gənclər var. Sizin də əgər rayonlarımızdan gözəl saz ifa etməyi bacarırsınızsa, siz də gəlib Köklə Sazı 8 yarışmamızda, bu da kanalların lideri olan, təbii ki, mənə doğma olan kanal lider TV-də olacaq, Köklə Sazı yarışmamı. Və biri yenə bir elanı, bir xoş elanı sizin nəzərinizə satdırım. Sənin ulduzun 5 layihəm, qardaş kanallardaydı, amma o layihəmi də yenə mənə doğma olan kanalımız lider TV-yə gətirdim. Gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, sizə bu şəraiti yaradırıq, rayonlardan, hətta bizim Moskva şəhərindən gəlib bizim Sənin Ulduzun 5 layihəmizə qoşulan bir neçə tamaşaçılarımız var. Qardaş ölkə Gürcüstandan gəlib qoşulanlar var. Siz də gəlib qoşula bilərsiniz, efir boyu mənim əlaqə nömrəm gedir. Xahiş edirəm, 732-210-a, onun üçün yalandan Zəhvurov demən ki, mənim filan mahnını, bu götürməzəm. Çünki mənim telefonum defirdəyəm. Amma siz efirimizə qoşulmaq istəyirsinizsə, burada gələn qonaqlarımızın, digər sənəsilərimizə sözünüz varsa, necə deyim, fikirləriniz varsa, hansısa bir sual verəsinizsə, onu Azərsel nömrəsindən 69-65-ə zəhv vurursunuz. Orada deyirlər ki, siz xoş ovqat verişinə qatıldınız. Sonra bizim əməkdaşlar sizi efirə qoşa bilər. Bombanidən gözəl hədiyələr var. Onu əldə edə bilərsiniz. Və təxminən bir aydan sonra inşallah ən çox kimin orada zəngi çıxacaqsa, mənim bir avtomobil qoymuşam ora. Onun kimin ən çox zəngi çıxacaqsa, bu Lider TV-də o gözəl avtomobili əldə edəsiniz. Bax, bu şəraitdə sizin üçün Lider TV və mən yaratmışam. Və Axçəyəmə təşəkkürümü bildirəm. Hər həftə bizim üçün gözəl güllər göndərir. Və mənim çox hörmətli, dəyərli dostum var. Profesor, incəsənət xadimi, həm Naxçıvanın, həm Bakımızın, Azərbaycanımızın, belə deyək. Vidadi Muradov, çox hörmətli profesor, dəyəri bir insan, Azər Xalça şirkətinin direktoru, Azər İlmənin direktoru və bu gözəl hər verişimizdə gözəl xalçalarla bizim studiyamızı bəzəyirlər. Vaxt itirmədən, əziz tamaşaçılar, mənim çox gözəl bir xanım xatın, dəyərli bir gözəl, biz həmişə bəy olaraqdan hər zaman düzdür. Burada mənim bir sənətçi dostum var, o Cığatil xanımdan da öncə sənətdədir və çox populyar bir sənətkar idi. Vaxt var idi, hər kəs onun belə deyədə mahnılarına feyziyab olurdu və mənim özüm də onun kişinin vaxtında fanatı idim, indi də qardaşımızdır. O qardaşımızı sonra sağırar, çünki biz bəy olaraqdan biz gentilmenliyik hər zaman. Bir gözəl bir xanımız var, bu qara qızla necəsən ölüm? Cığatil isə qızı, gözəl xanım. Salam, dərdin əlim. Xoş gəlmişsən, ölüm. Qazaqda nə var, nə yox? Salam, hər vaxtınız xeyir olsun. Çox hörmətli televiziya tamaşaçıları. Mənim əzizim Namiq bəy. Xoş gördük. Sizi salamlayıram. Bütün televiziya tamaşaçılarını salamlayıram. Dəyərli musiqiçilərimizi salamlayıram. Yəqin ki, qonaqlarımız olacaq. Bir yerdək onlarla inşallah. Qoy verilişiniz uğurlu xeyirli olsun deyirəm. Ovqatınız həmişə xoş olsun və insanlara gözəl-gözəl xoş ovqat bəxş eləyin. Təşəkkür eləyirəm. Buyurun, əyləşin, xoş gəlmişsiniz. Və bayaq vurguladığım kimi mənim çox gözəl qardaşım, gözəl o adam həm ədəbli, ərkanlı, hər zaman onun öz böyük, kiçik yeri bilən bir sənətkarımızdır. Mən deyədim, estrada, lirika, bu mahnılarda onun ən çox da lirikaları adamı aparır. O vaxt sevənlər bir-birindən küsəndə, nə bilim, barışanda həmişə Vüsal Əliyevin mahnılarına qulaq asırdı. Vüsal Əliyev, buyursun mənim gözəl qardaşım.
Xoş gəlmişsən qardaş. Xoş gördük. Mən də salamlayıram tamaşaçılarımızı. İlk dəfədir sənin verişindəyəm. Həqiqətən də baxalım. İnşallah tez-tez gələrsən inşallah. İnşallah. Var olasın sən. Dəvət etdiyin üçün minnətdaram. Sən bizim dəyərli dostumuz var hər birimizin. İncə sənət aləmində Camal qardaşımız. Naxçıvan bizim gözəl torpağımız, Nəxşizahanımız, Azərbaycanımızın vuran ürəyi. Mən Naxçıvan ümumiyyətcə orada çünki bizim böyük ölməz şairimiz Məmməd Araz yetişib. O Naxçıvanda böyük dahilər yetişib, böyük nüvalar yetişib. Orada bizim qardaşımız Camal qardaşımız da bizim verişimizə baxır. Onu da salamlayıram. Yəni bütün dostlara, bütün qardaşlara, Camala da salam olsun. Buyur, əyləşəz qardaş, xoş gəlmişsən. Və indi isə mən təbii ki, hər zaman, bilirsiniz ki, əziz tamaşaçılar, mən gənclərə hər zaman verişimizdə üstünlük verirəm. O gənc də çox ədəbli bir ərkanlı bir saz ifasıdır və mən çox xətrini çox istədiyim bir aşıq var. Sözün əsl mənasında aşıqdır. Aşıq Ədalət Nəsibov yadigarıdır. Gözəl sənətkarımızdır və mənim əmimdir. Onu yəni hər də vaq görəndə deyək ki, sən mənim balamsan, oğlumdan səni seçmirəm, balalarımdan səni seçmirəm. O həmən o gözəl ustadımızın şagirdi Şəhriyar Laçınlı. Gəl Şəhriyar. Şəhriyar, xoş gəlmişsən. Maşallah. Aşıqların içində mən deyərdim sənin onun uzunu yoxdur. Kəndin hər nemətdən yenə var payı. Bax, bax, görürsən ucu aşıq. Qayanın kəkotu dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Xoş gördük sizləri, Namiq müəllim. Salamlayıram sizləri, dəyərli verilişinizin izləyiciləri və dəyərli qonaqlarımız. Hər birinizi xoş gördük. Gözəl musiqilərimizlə, poeziya gecəsi poeziya, poeziyamızdan bəli, inşallah. Hər şey gözəl, salamlayıram xalqımızı. Sənin atanı da salamlayıram, o bizim gözəl dostumuzdur. Ümumiyyətlə, sənətçilər hər bir kəs tanıyır ki, o kişi hər zaman bir, necə deyim, bir Cığatır xanım, bunların bir hansı ki bir restoranları var, belə deyək də. Orada hər zaman atası, hər zaman oradakı bütün sənətçilərimiz hər də o zaman, bir neçə idi mənə deyirdi ki, Namiq qardaş, deyirəm, vallahi vaxt yoxdur. Nəhayət ki, dünən elə bir Namiq məna dostumuz, mənə oğlu da getdik bir orada bir yaxşı bizim deyək ki oranın bir hansı ki o kavablarından mı deyim. Bax belə bir gözə... Gəlir ki oranı tanımayan adam yoxdur. Bəli. Ozandı, adı da Ozandı. Biz də Ozandı. Əslində reklam elədik. Verişdə bir qonaqlıq sizdə. Mənim gözlərim. Buyur əyləş, buyur əyləş. Hə, və bizim Tovuzumuzun bir Şəbnəm Tovuzlu bizim əzimizdir, dostumuzdur. Və sonra bir dənə də Tovuzlu adından bizim əzimiz Anara Tovuzdur. Buyursun Anara. Andara, sən də xoş gəlmişsən. Çox təşəkkür edirəm, Namiq müəllim. Bizi izləyən tamaşaçılarımızı salamlayıram. Verilişimizin dəyərli qonaqlarını salamlayıram. Bu verilişi ərsəyə gətirməkdə zəhməti olan bütün əməkdaşları, Lider TV-nin əməkdaşlarını salamlayıram. Başda rəhbərlik olmaqla. Sağ ol, təşəkkürümü bildirirəm. Sağ ol, əzizim, buyur, əyləş. Və burada bizim bir dənə də dostumuz var, müğənnidir, gənc müğənnidir. Aygül, Aygüldür, adı Aygül. Ay kimi, gün kimi, gözəl Aygünəm yox, Aygül. Aygül. Yarın baxçasında üç gül asılmış, ağ gül, qırmızı gül, bir də sarı gül. Hər üçü də bir-birindən öyməli, ağ gül, qırmızı gül, bir də sarı gül. Sən ay gülsən, yoxsa ağ gül? Ay gül. Ay gül. Ay kimi, gül kimi, gözəl ay gül. Mən də sizi salamlayıram. Buyur, əyləş, sən də xoş gəlmişsən. Başda otursam mənə çox olmaz. Yox, yox, başda oturma ora mənim yerimdə. Ora göz dikən adamlar çoxdur, amma o heç kəsə... Hər kəsin öz yeri var, bəlkə orada əyləşim. Hə, ora çox adam istəyir, amma sən də xoş gəlmişsən. Əməkdaşlar, mənim tələbəm Emil, sən bir dənə, əməkdaşlar, bir dənə də oradan stol gətirin zəhmət olmasa. Və bizim bir gözəl, mən hər zaman, bilirsiniz necə, gözəl gənclərin istər xanım olsun, istər bəy olsun, hər zaman onlara mən diqqət ayıram. Bizim bir yarışmamız var idi, bir Bakı gözəli yarışması var idi, bir qalmaqallı bir yarışmaydı. Hə, mənim özümün də ora dəvət etmişlər ki, Namiq müəllim, sən də ki, getdim, baxdım, gördüm maşallah, bir 70 dənə, 50 dənə orada bir gözəl, Azərbaycan xanımları ümumiyyətcə gözəl olur da, Azərbaycan xanımları bizim hər biri anamızdır, bacımızdır, ismətli bir xanımlardır da, dünyanın bir 15-16 ölkəsində olmuşam, amma Azərbaycan xanımları kimi sədaqətli, nə bilim, öz övlatlarına, öz həyat yoldaşına, diqqətli qayğıkeş
ikinci bir xanımlar yoxdur. Ya o yarışda mən iştirak elədim, amma sonra biraz oturdum, gördüm hardasa yorulam da, bir 3-4 saat mən bilməsi bir yerdə xoşum gəlir oturmaqdan. Sonra verişin sonunda nəsə qalmaqal düşüb, orada bir dava düşüb. Yəni sonra o xanımların içində Zəhra xanım orada birinci yerə belə deyək də seçildi, orada hansı ki layiq görüldü. Həm də bildiyimə görə Zəhra xanım qardaş kanalların birində çox gözəl bir serial var, orada bir rol alıb. Zəhra xanım, buyursun aktrisamız. Zəhra, sən də xoş gəlmişsən. Həm aktrisasan, həm də Bakı 2018 gözəlinin qalibisən. Təşəkkür edirəm, qonaqlarımızı da salamlayıram, minnətdarım. Buyur, əyləş. İndi isə kanalların lideri olan Lider TV-də reklamlar. Reklamlardan sonra əziz tamaşaçılar buradayıq. Gözəl musiqilərlə gözəl verişimiz olacaq inşallah. Reklamlar. Yeni qoşulan tamaşaçılarımı salamlayıram. Gününüz uğurlu olsun. Və gözəl sənətçilərimiz, sizə təşəkkürümü bildirirəm ki, bu gün ürəklə burada oxuyasınız, tamaşaçılarımı feyziyyəb edəsiniz inşallah. Və Elatus. Elatus ümumiyyətlə mən deyərdim ki, ən öndə gedən bir orada brend geyimlərdir. Düzdür, əziz tamaşaçılar, mənim bu geyimlərim indiyənə zən heç bir nə prakat, nə bilim canım sizə desin, nə bu şeylər heç bir zaman mən götürməmişəm. Amma Elatus tərəfindən bizim əməkdaşlığımız başlayıb. Mən onlar bizim verişimizdə Elatusu, belə deyək də, reklam yerləşdirici. Onlar da hər həftə mənə bir dənə gözəl o bahalı kostyumlarından, o gözəl kostyumlarından birini hədiyə edəcəklər. Ona görə biz gündən sonra mən Elatusla əməkdaşlıq edəcəm. Mənim geyimlərim hamısı Elatusdan olacaq. Vüsal qardaşım, sənə də məsləhət görürəm. Get. Sən həmişə zövqlü geyinirsən və Şəhriyar, sən də maşallah gənc olmağa baxmayaraq Elatusa üstünsə daha yaxşıdır. Vaxt itirmədən Vüsal Əliyev, canlı ifalarla mən istərdim ki, sən gözəl birinci canlı ifalarla oxu. Özdə mənim sevdiyim mahnı var. Vəfasız, bəxtsiz gəlin. Sənin o mahnıların var da, onların hamısını oxusun. Papir formasında gəlsin. Buyur. İnşallah. Vəfasızsan, sənə vəfasız, gələ vəfasız, ay vəfasız. Vəfasızsan, sənə vəfasız, gələ vəfasız, ay vəfasız. Vəfasızsan,
Azarxana dikilən bu gözlərimi Açmaq olmaz bir daha dikilən bu dizlərimi Yılıma qurum azarxana dikilən bu gözlərimi Açmaq olmaz bir daha dikilən bu dizlərimi Ərivində dinləyir mənim bu dərdli nəğməmi Buracam sevgimizə ağlayarsan bəxsiz gəlir Ağ gəlin nikahından son nəfə bax sevdiyinə Qəlbini ona vurar aparama sən getdiyinə Ağ gəlin nikahından son nəfə bax sevdiyinə Milyon kərə qarğız taleyinəm Qınama boyunda sən sevdiyini bəxsiz gəlin Səni gördüm maraq geldi dünyama Senin olsun sevgilim Seni gördüm maraq geldi dünyama Geldiler gülmelim şirin rüyama Besti yarım indi bela ağlama Bu can senin senin olsun sevgilim Fikir vermem ne değiller desinler Sevgimizi bilmeyenler bilsinler Koyma senin özgesine versinler Can senin, senin olsun sevgilim Fikir vermem, ne diyenler desinler Sevgimizi bilmeyenler bilsinler Koyma senin, özgesine versinler Bu can senin, senin olsun sevgilim Sizin olsun sevgilim Çok sağ olun Təşəkkür, təşəkkür, mənim əziz qardaşım, sənətkar qardaşım. Valla, sənin o səsində o şəffaf elə bir ki, Naxçıvanın, nə bilim, o dağlarından gələn o sular, elə bir Gədəbəyin Slavanka suları, nə bilim, Naxçıvanın badamlısı, sirabı, gəlir onlar biraz mənə verişimə, onlar sponsor gəlir, yad reklam eləm. onlar, yəni sənin səsinə, ürəyinə qüvvət, çox gözəl oxudun. İndi isə gözəl, təbii ki, müəllimimiz oxudu, gözəl şairəmiz Cığatel xanımdan gözəl bir şiir işləyir. Buyursun Cığatel xanım. Bura, təbii ki, şiiri səhnədə demək lazımdır. Otura-tura şiir demək olmaz. Mənim gözəl şairə bacım, əziz dostum. Buyurun. Dünya özü gizlən paçdır Dünya özü gizlən paçdır Gəl bir gizlən paç oynayaq Mən gəlirəm Sən qaçırsan Sən bu sirri aç Oynayaq Bu dünya heçdən deyibdi Nə deyib İçdən deyibdi Atalar Üçdən deyibdi Bir, iki, üç Oynayaq Gəl bir gizlən paç oynayaq Hərdən birdən dönüb mən ol Mən quş olum, sən bir dən ol Həmişə birinci sən ol Yol sənindir keç Oynayaq
bahar güllərini doyur. Könlümdə bahardır buyur, heyvanımda bir yuva qur, qaran quş ol uç. Oynayaq. Bu oyun ömür nağılı, nağıllar alır ağılı. Gəlmişəm qapınız bağlı, qapınızı aç. Oynayaq. Çıx atel gələr Əzrail, yerini bilər Əzrail, hüzünə gülər Əzrail, deyər köç, ha köç oynayaq. Gəl bir gizlən paç oynayaq. Gəl, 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 bir gizlən paç oynayaq. Məni bəlalara qərq edən bilsən, məni bəlalara qərq edən bilsən, sən demə öz dostum, sirdaşım imiş. Gözlərimi tutub başımı kəsən, sən demə el oğlu, qardaşım imiş. Bir afət düz yoldan qaytarır məni, elə bil dünyadan qoparır məni. Ay Cəqətel xanım, gördüm bir daşqın sel aparır məni, sən demə özümün, göz yaşım imiş. Azaflı şah gördüm zülümə nur deyir. Deryalar üstündə saray qur deyir. Gördüm bir özgə səs, durma vur deyir. Sən demə döydüyüm öz başımıymış. Sən demə döydüyüm öz başımıymış. Deyirsən, deyirsən dünya düzəlmir. Deyirsən dünya düzəlmir, dünyanı əydi adamlar. Allah yaradan dünyanın xətrinə dəydi adamlar. Ağına qara dedilər, dünya dəyişdi rəngini, bulandırıb sularını boşaltdılar səhəngini. Samanı zamana yaptılar, saman uçdu, zaman öldü. İnsanlığı öldürdülər, dedilər ki, insan oldu. Dünya, məkan, zaman dolaşdı, dolaşıq düşdü. Qarışdırdılar dünyanı, dünya dünyalıqdan düşdü. Yazıq dünyanın düzəni, döndü dünya nağılına. Ay Namik qardaşım, bax bu dünyanın düzəlməyi, bu dünyanın düzəlməyi, qaldı dünya dağılana. Bu dünyanın düzəlməyi, getdi dünya dağılana. Var olur. Edəm səndən, ya Allah sənə verəcək, ya mənə, amma mənə deyirlər, mənə deyirlər ki, reklamlara az qalım, ona görə da mən demədim. Əziz tamaşaçılar, reklamlardan qaydandan sonra gənc müğənnilərimiz var, onlar da oxuyacaq, Şəhriyəli ifə edəcək, sonra axıda Cığatel xanımdan mən deyəcəm. Ya Cığatel xanım məni bağlayıb, sazımı verəcəm, ona aparsın, geçsin, ya da mən onun kitabını alaram əlindən. Əziz tamaşaçılar, siz də bizim verişimizdə reklam yerləşdirmək istəyirsinizsə, efir boyu mənim əlaqə nömrəm gedir. Siz də yəni bu gözəl verişdə, bu baxımlı verişdə mən deyərdim ki, saat 13:00 olursa kanalların hamısının reytingdə mənim xoş ovqat verişim belini qırır. Bu danılmaz bir faktdır. Bu hər kəs, çünki hər kəs ailəsi ilə oturub baxacağı, rahatlıqla baxacağı yeganə verişdir. Bizdə heç bir zaman qalmaqal yoxdur, bizdə heç bir zaman mənim köklə sazı yarışmamda da, sənin uzun layihəmdə də və xoş ovqat layihəmdə də hər zaman biz çalışırıq ki, belə gözəl şairlərlə, sənətkarlarımızla həmişə istəyirik ki, sizin könlünüzü, ovqatınızı xoş edək. Və əziz saz sevərlər, siz də gənc balalarınızı 7 yaşdan tutmuşdunuz, 50 yaşacan. Yəni, orada yaş fərqi yoxdur. Yəni, kim öyrənmək sabah gec deyil. Mən keçən dəfə də vurguladım. Mənim İzraildə yaşayan bir tələbəm var idi. Gəldi, burada gəldi, mənim tələbəm oldu. Daha doğrusu, İzraildə yaşayırdı. Bəylər kişi. 59 yaşında mənim köhlə sazı saz evimdə anons gedirdi. Bu deyirdi, mən də saz öyrənmək istəyirəm, saz öyrənmək istəyirəm. Gəldi, məsələn, 6 aya bu 7-8 dənə belə mahnı öyrəndi bizim verişimizdə. Belə deyək, əziz tamaşaçılar, siz də baxırsınız verişimizə baxırsınız, təbii ki, canlı efirdəyəm, bəzi dostlar zəhv vururlar, təbii ki, salamlayırlar, biləm, WhatsApp vasitəsilə də yazdılar ki, Cığatel xanımı, Vüsal bəyi salamlayıram və digər sənətçilərimizi. Hə, təbii ki, sizin, belə deyək də, gözəl Vüsal sənin səsin əziz qardaş, çox
gözəl, mükəmməl bir səsdir. İndi bizim bugünkü dövrdə oxuyan müğənnilərimiz var, oxuyurlar, sağ olsunlar. Amma bu səs başqa bir səsdir. O bir telefon, bundan danışın, bundan. Danışmaq üçün, burada oxumaq demək üçün odur. Çox sağ ol Namiq, əziz qardaşım. O qədər gözəl duyğulandırdı məni illərə, qaytardı. Bax, mən də duyğulandım, bilmirəm. Siz də sağ olun ki, şeirimə dəstək oldunuz. O cürə şeirlər dedim, daha indi bilmirəm. Çox gözəl. Tamaşaçılara teşəkkür edirəm. Sizin şeirləriniz, Zatir xanım, hər zaman seçilir. Sizin şeirlərdə, məsəl üçün, bizim, məsəl üçün, mən ümumiyyəsi şeir aləmində Məmmədara çox sevirəm. Dədə Ələsgər Şahdır, Dədə Şəmşir çox sevirəm. Bəhmanı seçirəm, Bəhman Vətənoğlu. Bəhman Vətənoğlu şeirlər Qızıldan Azadlı Baban şeiri. Sənin şeirlərində də mənim əziz bacım, gözəl sənətkar. Sənin o şeirlərində də sən necədə orada bir fəlsəfi bir sözlər var. Yəni bilirsən, biri var ki, elə məhəbbətdən ayıb elə verir, bunu hamı yazır. Amma o dərin deyir, Dəmir Sabahsın sözü var. Deyir, söz də gələk şirin ola. Təzə beçə bağlı kimi. Yuyulanda pozulmaya al yanağın xalı kimi, xal qoyuları yalanlanır qarandaşla, yuranda gedir. Ona görə deyir ki, yuranda pozulmaya, al yanağın xalı kimi. Etibar olanda yarda, yarın etibarı olanda Amerikaya get, Fransaya get. Etibar olanda yarda, adam qalmaz çətin darda. Saxta söz qalar bazarda, cir meyvənin kalı kimi. Bəli. Mən gəlirdim baxa-baxa, şirin canım odayaq, ha, iştaha bağı, söz sinəmdən gəl baxa, Ələsgərlə ağlı kimi. Elə bir şəhər, hər yetən Ələsgər ağlı olacaq. Nə gözəl, nə gözəl. Dəmir Sabahsın şeirdir. İndi isə Lider TV-də reklamlar. Reklamlardan sonra burada bir gözəl vur çatdasın olacaq ki, əziz tamaşaçılar. Lider TV-də reklamlar. Təşəkkür musiqistlərimiz. Əziz qonaqlarımız, əziz istedadlı gənc müğənnilər, sizin də gözəl səsiniz varsa, bizim verişimizə çıxmaq istəyirsə, mənim əlaqə nömrəm var. Yəni, gözəl səsiniz varsa, gözəl oxumağınız varsa və Köklə Sazı Saz evinin üzvü ola bilərsiniz və bizim gözəl Sənin Ulduzun adlı yarışmamız artıq qeydiyyat gedir. Regionlarımızdan, rayonlarımızdan bəzi bizim elə gözəl sənətkarlarımız var ki, mən el şənliklərində gedəndə görürəm, Bakıdan da hansısa bir ulduz aparıq, ora sənət, tanınmış bir sənətsində. Baxıram, bu fonoqramı oxuyuram, o elə gözəl canını oxuyuram. Amma onlara hansı ki, belə bir şərait yaradan yoxdur ki, bizim el efirimizə çıxsın, tanınsın. Bax, sizə bu şəraiti Lidiyə TV və mən yaradırım. Gözəl səsiniz varsa, gözəl, hətta musiqiçilərin də qarmon, klarnet, nağara, sizin də belə skripka, gözəl musiqiçilər varsa, Sənin Ulduzun yarışmamızda həm müğənnilərimiz, həm gözəl musiqiçilərimiz qoşulub orada iştirak edə bilərsiniz. Baxın, hazırlaşsın və Şəhriyar Lasınlı hazırlaşana qədər bizim Gədəbəydən Bəkir Xoşdil var, gözəl şairimiz. Deyir, mən bir efirə qoş qoş Cığatel xanımla deyişim. Ay Bəkir mənim, Cığatel xanımla deyişmək bir çətin məsələdir. Amma siz də gözəl şairsiniz və mənim ustadım Aşıq Fərhad baxır və mesaj yazmışdı və deyir ki, qonaqlar çox qəşəkdir, çox gözəldir, salamlayır hər birinizi. Hə, bəli, ata, qonaqlar çox qəşəkdir, gözəldir hamısı, hamısı çox gözəl sənətkarlarımızdır. Cığatel xanım, Musal bəy, təbii ki, bunların hər biri və gözəl şairəmiz və Anara Tozdur, Aygül xanım və sən, biraz sənə sualım olacaq az sonra. Görüm Zəhram, nə baş vermişdi o yarışmada? Buyur Şəhriyar. Thank you.
Sağ ol. Bir bənd də yanıq kərəmin sağ ol, bir bənd. Klassik. Ritim cızasız. Ritim vermə. Təşəkkür, təşəkkür. Buyursun Anara xanım. Anara, sənin görək yeni bir mahnın var deyəsən, onu oxu. Şəhriyar, ümumiyyətcə gözəl ifa bax budur. Səni danışdıracam Zəhra. Sənin tamaşaçıları içəridə saxlayıram ki, görüm nə danışasın. Hə, inşallah. Qalmaqarlı yarışma nə idi, nə baş verirdi orada, nəyə bölüşə bilmirdiniz? Mən getdim orada bir qonaq kimi, sonra səhər yuxudan duranda gördüm ki, bütün media, bütün saytlar hamısı yazıb, ikinci yer, birinci yer, nəsə, nəyə bölə bilmirdiniz orada, nə məsələ? Əslində bölə bilmədiyimiz bir şey yox idi, Bakı gözəli müsabiqəsi idi. Bəli. Məndən sonra bütün Bakı gözəlləri ayağa qalxdı da demək olar. Bakıda nə qədər gözəl qızlar var, hamısı ünvanıma başladı sərt sözlər istifadə eləməyə, ifadə eləməyə ki, bəs Bakının bundan da gözəl qızları var, nəyə görə bu Bakı gözəl seçilir? O SMS-lə idi, o yarışma? Əslində, bəli, yox, SMS-lə deyildi, dostlarım, tanışlarım mənə dəstək oldular, bilet sayına idi. Hə, kim çox bilet satarsa, yenə hamısının başında maddiyyət durur. Təbii, təbii. Yəni, Bakı gözəlini belə çıxır ki, maddiyyətini seçdir. Xeyr, maddiyyatı seçmədilər, dostlarım sağ olun. Yox, sən çox gözəl bir qızsan, yəni mən orada, elə oradakı qızlar, hə, dostlar sağ olsun, da deyək sən dostlar. Dostlarım sağ olsun, hər biri dəstək oldu, təşəkkürümü bildirirəm. Amma ikinci, birinci yer... Sadəcə ikinci yerin sahibi, xanım, maşallah olsun, qara PR istifadə elədi ki, güya ki, məşhur. Amma yama reklam oldu, ha, o da. Reklam oldu, yəni, ayım ki, mənim iki gün reklama, yəni, məncə ehtiyac yoxdur, hal-hazırda mənim uğurlarım buldu. Sət bilinəm, bir gözəl, qardaş kanalda çox gözəl bir seyir, mən baxıram ora, adını çəkmirəm ki, reklam olmadır. Bəli, reklam olmasın. Hə, qardaş kanalda bir seriyalda... Əsas odur, Bakı gözəli mən seçilmişəm. Halal olsun, Bakı gözəli. Sağ olsun, dostlarım. Uğurlar sizə. Və indi mən istərdim ki, Cığatel xanım yenə bir dənə şey edəsin zəhmət olmasa. Sonra Vüsal qardaşımızdan canlı bir ifə işləyəcək. Sonra da Aygül xanımın gözəl bir manısını oxuyar yenə. Sən sazla de, sazla. Sazla desən daha yaxşıdır. Çünki burada saz varsa, sonra deyəcəklər ki, bəs o qara saz orada olan yerdə, qazaq, toz sonrası, qərb sonrası deyəcəklər, ölüm, niyə bu sazla demir? Siz demirəm mi? Siz də, əziz tamaşaçılar, 69-65-ə zəhv vurub öz fikirlərinizi bildirəsiniz. Toxunmaq günahdır buna.
oynayıram görmürsən. Bugün mən şeirlər oynamaqdan gəlib. Oynayıram görmürsən. Elə oyna deyirsən. Düşünmə hamı kimi biləklə oynayıram. İncimə dərdin əlim. Mənim havam ayrıdır. Bəndə ilə işim yox, mələklə oynayıram. Bütün günü toydayam. Yox bir dərdin, bir qəmin. Zərrəcə meyd admaram. Başımda müdəm dəmin. Yazda gül, payızda bar. Yayda günəş həmdəmin. Qışda qara sarılıb küləklə oynayıram. Əsirlər, qərinələr bir ömürdən ötüşür. Günlərin rəngi qara, ağ, kömürdən ötüşür. Qaryan kədərimin saçlarına dən düşür. Sevincim beşikdədir. Bələ nə olur? Yeri dəhşət bürüyüb, nə qalıb göydə qalıb. Yerdə, göydə hökmünü alanda göydən alır. Hak göndərən kəndirə haqsızlar düyün salıb. Kələfi aşmaq üçün kələhlə oynayıram. Boynumda bir varilər düzülübdü bir səfə. Milyon ziyanım olur yetmək üçün bir nəfə. Ölürəm, dirilirəm. Gün ərzində min dəfə Əzrailə can deyib fələklə oynayıram. Mənim havam ayrıdır. Qulağım hey səstədir. Şair zildə oynamaz. Oynadığı pəstədir. Cığat eləm sol əlim ürəyimin üstədir. Aynən qardaşım, sağ əlim varaq üstə, lələklə oynayıram. İncimə, incimə, incimə dərdin alır. Mənim havam ayrıdır, bəndə ilə işim yox. Mələklə, mələklə. Təşəkkür, təşəkkür var olun. Buyursun Vüsal müəllim. Vüsal Əliyevdən də gözəl bir qısa bir mahnı alaq. Bəli, buyur. Sonra Aygül xanım hazırlaşsın. Aziz tamaşaçılar, siz də efir boyu gördüyünüz nümrə ilə əlaqə saxlayıb saz dərslərində, bizim saz dərslərində iştirak edə bilərsiniz və sənin ulduzun yarışmamızı iştirakçısı ola bilərsiniz. Gəlsin mahnımız, vaxtımız azdır, qısa, qısa. Gəl, unutma, unutma, unutma. Məni unutma, unutma, unutma. Sən unutma, unutma, unutma. Məni unutma. Unutma, unutma, unutma. Məni unutma, unutma, unutma. Sən unutma, unutma, unutma. Məni unutma, unutma, unutma. Unutma.
həsrəti yalab saçlarıma Baxışlarım tora düşür Üst tutaram yaza tərə Addımlarım qara düşür Həsrəti yalab saçlarıma Baxışlarım tora düşür Üst tutaram yaza tərə Addımlarım qara düşür Gəl unutma, unutma, unutma Məni unutma, unutma, unutma Sən unutmadın Unutmağa çalışdım Amma bacarmadım Çünki səni həqiqətən sevirəm Bir məni Bir də səni sevdiyimi Heç vaxt unutma Unutma Gəl unutma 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 Məni unutma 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 Sən unutma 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 Məni unutma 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 Sən haradasan Kimdən soruşun Kimdən soruşun Kimdən soruşun Sənsizliyinə Necə vuruşun Necə vuruşum Xoş ovqatdasam Kimdən soruşum Kimdən soruşum Kimdən soruşum Bəs deyilmi Gəmgin duruşum Gəmgin duruşum Gəmgin duruşum Haradansan, kimdən soruşum, kimdən soruşum, kimdən soruşum Bəs deyilmi, gəmgin duruşum, gəmgin duruşum Xoş olqat dayı Sağ ol Sağ ol, sağ ol, mənim gözəl sənətkar qardaşım. Sənin səsinə, ürəyinə sağlıq, valla. Sənin səsində o qədər bir gözəllik var ki, var ol, var ol. Çıxatır xanım, sağ olun. Anara xanım, sağ ol. Zəhra xanım, sağ ol. Şəhriyar, sən də sağ ol. Əziz tamaşaçılar, sizdən sağ ollaşıram. Səhər gözəl xanəndəmiz Aytən Məhərrəmova, mənim bədiyyə ustası Namiq Məna, bir çox sənətkarlarımız sabah bizim verişimizə qonaq olacaq.